Təşəkkür edirəm. Minnətdaram. Maraqlı söhbət alındı, müəllim. Mən də minnətdaram. Amma bağışla ki, belə gec oldu. Səni çox saxladım. Görürsən də. Görürəm. Görürəm. Mən ki, səni çoxdan tanıyıram. Həmişə harasa qaçırsan, tələsirsən, prinsipialsan, əlçatmazsan. Egoist. Bəlkə heç olmasa bir dəfə ayaq saxlayasan, arxana boylanasan. Yaxşı-yaxşı deyinmə. Diaqnoz adamın üzünə deməzdər, dostum. Olar? Bir sual verim. Müsahibə üçün yox, üç sualımdır. Ver sualını. Elə bir arzun olub ki, onu hələ də unuda bilmirsən. Yaddaşımı eşələməyin, gəl çəkməyəcəksən? Yox. Vaxtın var? Var. Onda gedək. O məktəbi görürsən. Mən orada oxumuşam. İndi gəl. Bir qızı sevirdim. Sinif yoldaşım idi. Birlikdə gedib gəlirdi o məktəbə. Dərs bitən kimi qaçırdıq metroya. Metroda gəzməyi xoşlayırdıq. Qışda isti, yayda sərin olurdu. Gəl. Bu dəmirin yanında dayanardıq. Burada dayanıb boş platformaya baxardıq. Özümüzdən xəyallar qurardıq. Deyərdik, bax bu platforma o biri tərəfə baxır, qibdə eləyir. Arzulayır ki, kaş qatarlar mənə də qonaq gələydi. Amma aylar illər keçir. Bu platformanın gözü tuneldə qalır. Qatarsa gəlmir ki, gəlmir. Mən burdan tez-tez keçirəm, amma heç vaxt bu platformaya fikir verməmişəm. 7-ci sinifdə oxuyanda. Onlar xaricə köçdülər. Son dəfə burada görüşəndə soruşdum. Nə vaxt qayıdacaqsın? Bu platformaya gələn ilk qatarla qayıdacam. Həmişəlik sənin yanında qalacam. Bizim bütün arzularımız bir olacaq. Sən inan mənə, dedi. Məni burada gözlə. O qatar gələcək, mütləq gələcək. Məni gətirəcək. Sonra öpdü məni. Sən onu daha görmədin? Sonralar burada çox dayanardım. Özümü inandırardım ki, o qatar mütləq gələcək, onu gətirəcək. O da qarşımda durub, gördün, gəldim, deyəcək. Amma qatar yox idi. Elə indi də, hər dəfə metronun yanından keçəndə, aşağı düşüb, gözümü tunelə zilləmək. Qatarı gözləmək istəyirəm. Bəlkə gəldi o qatar. Onu da bilməliyim, Arzum. Taksi. Nəsə unutdun? Hər dəfə metrodan çıxanda özümə deyirdim, yenə səbrin çatmadı. Gərək 5 dəqiqə də gözləyəydim. Qəribədir. 40 il keçir. Amma yenə içimdə eyni hisslər yaranır. 5 dəqiqə də gözləsəydik,
Qatar o platformaya gələrdi, onu gətirərdi. Bəlkə qayıdaq? Yox. Geçdi. Geçdi, sən get. Mən biraz gəzim. Savitski zəhmət olmasa. Gören yoktu, utanma. Öp otları, öp yaşıl göy rengli. Sonra dudaklarını gün ışığına daya, vidalar, vidalar. Ayrılıklardan en pisi, özünle ayrılık başlanır indi. Bir daha bundan sonra yaşıl renk çıkmayacak karşına. Gözüne değmeyeceğinden bile güneş, gün ışığı. Kucağına al, uşaklığını. 5-10 dəfə öp üzündən, gözündən, sonra get, get, dönüb baxma geri, baxma arxanda qalıb ağlaya ağlaya, məni də apar, məni də apar, məni də apar, bağıran uşaqlar.